Rusiyanın paytaxtı Moskva şəhərində böyük İslam peyğəmbəri Hazreti Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləmin mübarək mevlüt günü qeyd olunub. Dünyanın bir çox yerlərində Vəhdət həftəsi ilə əlaqədar bayram tədbirləri keçirilməkdə davam edir. Rusiyanın paytaxtı Moskva şəhərində də möhtəşəm bir bayram şənliyi keçirildi. Varlıq aləminin yaranışıq səbəbi olan Həzrəti Muhammed Salavatullah və İmam Sadiq əleyhissalamın mövlüt günü ilə əlaqədar Rusiyada bayram tədbirləri davam edir. Bu möhtəşəm bayram tədbirlərindən biri də Moskva şəhərində yaşayan Əhlibeyt aşiqlərinin təşəbbüsü ilə təşkil olunmuşdur. Bu gözəl mövlüt bayramı əksər Əhlibeyt aşiqlərini bir araya gətirdi. Və fürsətdən istifadə edib, gözəl gün münasibəti ilə Allahdan arzu edirəm ki, bütün müsəlmanları bütün xətalardan, bəlalardan daima kənar qərar versin və ən əsası düşmənlərin tapdağı altında olan müsəlman torpaqlarını, o cümlədən bizim azərbaycanlıların 20% Qarabağ torpaqları ki, yağı düşmənlərin tapdağı altındadır. O torpaqlarımızın, Qarabağ torpaqlarımızın tezliklə azad olunsun. Mövlüt tədbirində Moskvada fəaliyyət göstərən alimlər, o cümlədən də İran İslam Respublikasının səfirlik nümayəndələri və Dağıstan Respublikasından gəlmiş qonaqlar iştirak edirdi. Mövlüt tədbiri həmişəki kimi məclislərin ziynəti olan Quran-ı Kərimin tilavəti ilə başladı. Daha sonra söz ilahiyyatçı Seyyid Rəşidə verildi. O da bu gözəl gün münasibəti ilə bütün dünya müsəlmanlarını təbrik etdi. Vaiz Həzrəti Peyğəmbərin elmi və hikməti barədə müsəlmanlara kiçik xütbə söylədi. Daha sonra tanınmış Əhlibeyt məddahı Hacı Zahir gözəl ilahi və şeirləri ilə qonaqların qəlblərini riqqətə gətirdi. Daha sonra söz Ayətullah Sistaninin Rusiyadakı nümayəndəsi Şeyx Musili möminləri təbrik etdikdən sonra Ayətullah Sistaninin təbrik mesajını möminlərə oxudu. Sonra Əhlibeyt cəmiyyətinin sədri Hacı Nizami müsəlmanları bu böyük bayram münasibəti ilə təbrik etdi. Əziyyət çəkənlərə öz minnətdarlığını bildirdi. Bayram tədbiri ruha oxşayan ilahi mahnıların oxunması ilə davam etdi. Və bu gözəl bayramda bütün müsəlman xalqına, o cümlədən Azərbaycan xalqına Peyğəmbərimizi daha mükəmməl tanımağı, onun hədislərini, onun kələmlərini oxumağı və ona əməl etməyi arzu edirəm. O da bundan ibarətdir ki, Allah Qur'an-ı Kerimdə buyurur ki, وَمَنْ يُعَذِّمْ شَعَائِرَ اللّٰهِ فَاِنَّهَا مِنْ تَقْوَى الْقُلُوبِ Hər kəs Allah əlamətlərinə, Allah şəairinə ehtiram eləsə, təzim eləsə, o qəlblərin, ürəklərin təqvasındandır. Sözsüz ki, Həzrəti Rəsulullah Allahın ən böyük şairindəndir. Ona görə ona təzim etmək, ehtiram etmək, onun viladətin, adın, zikrin, sözün, özün yaşatmaq bu ürəklərin təqvasıdır, qəlblərin təqvasıdır. İkincisi isə, deyərdim ki, bu məclislərin, bu tədbirlərin faydası ümumbəşəri faydadır. Ümumbəşəri fayda ona görə deyirəm ki, çünki bu günləri xüsusilə zamanımızda, dünyada İslamı düzgün şəkildə insanlara çatdırmaq üçün Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi düzgün şekilde insanlara, beşeriyete çatdırmaqdan ötürü bu tədbirlərin başlıca rolu var. Doğrudan da bizim bugün müsəlmanların arasında çatışmayan ve ehtiyac duyulan meselelerden de biri vəhdətdir. Ve ona göre de İmam Xümeyni rahmeti, Allah rahmet eylesin, İmam Xümeyni geleceği görerek ve bugünkü günü düşünerek bu meseleni qabağa vermişdi ve vəhdət barəsində de buyurmuşdu ki, bu həftəni, vəhdət həftəsi qərar vermişdi ki, bütün müsəlmanlar arasında bir-birlərinin arasında vəhdət birliyi olsun və həqiqi İslamı, o İslam ki həqiqəti var, İslamın həqiqətin eləyə bilsinlər, dünyaya çatdırsınlar. Bu gözəl gün münasibəti ilə
Ümumdünya müsəlmanlarının böyük bayramı münasibəti ilə bütün möminləri, möminə xanımları təbrik edirəm inşallah. Və mən təşəkkür edirəm Səhər telekanalının əməkdaşlarına, istər buradakı əməkdaşlarına, istər İrandakı, digər yerlərdəki telestudiya qurulub, səsimizi yetirirlər dünyanın hər bir yerinə. Allah müvəffəq eləsin inşallah. Mən bu bayram günündə bayram mesajı olaraq bunu deyirəm ki, Allah Hazreti Peyğəmbərə xatir və bu günün mövludu İmam-ı Cəfər Sadiqin ağanın ehtiramına xatir bizim hamımıza bayramlıq versin inşallah və bu qərib bir vilayətdə, müsəlman olmayan bir vilayətdə ki, Peyğəmbərin bir gözəl, möhtəşəm bir bayramın qeyd ediblər möminlər, mən onları təşəkkür edirəm. Əhl-i Beyt şairi Ustad Qəffari gözəl buyurur, sinəndən gün çıxar ay surətindən, təəssüf heyrətdədir qeyrətindən, qiyamət həsrətdir qamətindən, Züleyxalar qocaldı həsrətindən, Yusif də heyrandı sənə, ya Muhammed, xəyal müəzzin, səhər beynəlxalq televiziyası, Moskva.